Qarpızın baha olmağına səbəb havaların yazda qeyri-sabit keçməsinə əlaqəlidir. Məhsuldarlığın aşağı olub, pilus, kübrə, torpaq xərcləri, icarə haqqı, hər şey baha olduğu üçün məcburuq ki, bu qarpızı biz yuxarı qiymətlə sataq ki, çörək pulu qalsın bizə. Əgər biz o qarpızı yuxarı qiymətlə sata bilməsək, qazanc mümkün deyil ki, sən evə pul qazanasan. 25 qəpiyə bugünkü gün bu qarpız sahədə satılırsa, bazarlara ixrac olunursa, elə bil mən burada hava işləmişəm. Yəni, çünki xərclər bahadır. Xərclər o qədər bahadır, azot baha, fəhlə baha, dərman baha, şum baha, hər şey baha. Salafanın kilosunun misal üçün əvvəl alırdıq 60-70 qəpiyə, bu il 3 manat idi. 4 manata qədər qalxır. Bu hamısı xərclərdə baş qoyur musun? Ona görə məhsuldarlıq aşağı, havaların qeyri-sabit keçməyi təsir elədi. Ona görə bu qiyməti yuxarı olmalı. Baha olmağının da səbəbkarı həm hava səthinin qeyri-sabit keçməyi, həm Rusiya əvvəllər işləyirdi, yaxşı qiymət olurdu. Sonra da ki, bugünkü gündə mən bunu 50 qəpiyə verirəmsə, 50 qəpiyə verirəmsə, bu mənə qane edir. Aşağı verirəmsə, mənə bu qane eləmir də. Hər şey bahadır. Hər şey bahadır. Bugünkü gündə bizdə bu alınırsa bu qarpız 50 qəpiyə, 55 qəpiyə aparır satılır 1 manata. Elə təmizlənsinlər ki, onlara da çörək pulu qalsın, biz də çörək pulumuzu qazanaq da. Aydın məsələdir, yəni bu hamı bura bitki çörək